Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin əməkdaşı Qazi Namiq Babayevə işinin icrası zamanı xəsarət yetirən idmançı Rəvan Nəbizadə azadlığa buraxılıb. Qafqaz İnfonun məlumatına görə Rəvan Nəbizadə barəsində seçilmiş həbs qəti imkan tədbiri ev dustaqlığı ilə əvəz edilib. Prokuror qərardan narazı qalaraq protest verib. Bakı Apellyasiya Məhkəməsi protesti təmin etməyib. Qeyd edək ki, Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin məlumatına görə sağlamlığı qaydasında olmasına baxmayaraq əlillik dərəcəsi almaq üçün komissiyaya gələn Rəvan Nəbizadə növbədən kənar müayinəyə daxil olmağa cəhd edib. Namiq Babayev onu sakitləşdirmək niyyəti ilə yaxınlaşaraq izahat verən zaman Rəvan Nəbizadə ona yumruq zərbələri ilə ağır bədən xəsarəti yetirib. Namiq Babayevin çənə sümüyü sınıb, dişləri qırılıb. Rəvan Nəbizadəyə qarşı Cinayət Məcəlləsinin 127.2.3-cü qəsdən sağlamlığa az zərər vurma və 221-ci xuliqanlıq maddələri ilə ittiham irəli sürülüb. Barəsində həbs qəti imkan tədbiri seçilib. Namiq Babayev və Rəvan Nəbizadə hər ikisi vətən müharibəsi iştirakçısı olub. Namiq Babayev xüsusi təyinatlı qüvvələrdə xidmət edib, 5 medalla təltif olunub. Rəvan Nəbizadə isə döyüş növləri üzrə peşəkar idmançıdır.